Ermənistan mətbuatına istinadən xəbər veririk ki, sentyabrın 12-sində və 13-ünə keçən gecə Azərbaycana qarşı son təxribatı zamanı Ermənistanın 4 qadın hərbçisi məhv edilib. Məlumatı Ermənistanın Müdafiə Nazirliyi də təsdiqləyib. Qeyd edilir ki, sentyabrın 13-ündə baş verən hərbi əməliyyatlar zamanı qadın hərbi qulluqçular və polislər Susanna Qriqoryan, Anuş Apetyan, Alisa Milkopyan, Irina Qasparyan məhv ediliblər. Qeyd edək ki, Alisa Milkopyan aprel döyüşlərində məhv edilmiş Qagik Milkopyanın bacısıdır.